Hər vaxtınız xeyir olsun. Son günlər sosial şəbəkələrdə şou biznes nümayəndələrinin mübahisəsi gündəmə gəlib və həmin mövzu da bundan ibarətdir ki, Azərbaycan Dövlət Televiziya kanallarında baş verən biabırçılıqlardan. Yəni efirə kimlər gəlir, hansı növ veriliş aparılır, hansı növ proqramlar təqdim olunur insanlara və s. Və bizlər də bu haqqda geniş danışmışıq. Hər səfər cəmiyyətin niyə bu hala gəldiyi barədə mövzu açılanda məhz elə Azərbaycan televiziya kanallarının buna bariz nümunəsi olaraq göstərmişik. Və bir tərəfdən də müəyyən bəzi televiziya kanalları var ki, həmin kanallarda verilən verilişlərdə də Azərbaycan Dövlət Televiziya kanallarının bərbad olduğunun tənqidini görürük. Bəs yaxşı, belə bir sual yaranır ki, əgər şou biznes nümayəndələri də bunu tənqid edirsə, bəziləri, verilişlərin özləri də bunu tənqid edirsə, niyə dövlət bu cür verilişlərə, bu cür dövlət televiziya kanallarına müdaxilə etmir? Azərbaycan televiziya kanallarının bu qədər bərbad olması kimlərə sərf edir? Əgər faktiki olaraq həmin efirlərə çıxan şou biznes nümayəndələrinin bir qismi də bunu tənqid edirsə, kanalların bir qismi də bunu tənqid edirsə, yaxşı, o zaman sual yaranır axı, dövlət niyə buna qarşı çıxmır? Bunun üçün addımlar atmır? Axı bir halda ki, cəmiyyətin yarısı, tutalım ki, həmin dövlət televiziya kanallarına baxırsaq, yarısı da bunu tənqid edir. Hətta bunu ictimailəşdirir, öz hesablarında paylaşır. Televiziya kanallarının müəyyən verilişlər var ki, ora çıxırlar, tənqid edirlər ki, axı belə verilişlər olmaz, insanların milli mənəvi dəyərlərimizə zidd olan mövzular olur, söhbətlər olur və yaxud da gəncliyin, gənclərə, yeniyetmələrin gələcəyinə, uşaqların gələcəyinə xələl yetirən məsələlər müzakirə olunur və s. Niyə axı dövlətin bu yönə ayrılmış qurumları bu məsələ üçün belə deyək də addım atmırlar? Səbəb nədir? Yəni ümumi sualı götürsək bundan ibarət iki sual. Dövlətin televiziya kanallarında bu cür verilişlərin olması kimə sərf edir? Mənim üçün maraqlı olan bir sualdır. Axı biz bunu danışmışıq, bunların axırı hara gedib çıxa bilər, bu problemlər nələri gətirib çıxara bilər, hansı Azərbaycanımızın gələcəyinə nə cür zərbələr vura bilər və s. Bunu fikirləşib tapmaq da çətin məsələ deyil. Və ümid eləyirəm ki, tez bir zamanda, madəm ki, bu qədər geniş vüsət alıb bu problemlər, geniş müzakirəli səbəb olub, çox güman ki, artıq dövlətin də bu məsələyə uyğun, bu məsələyə dair bir addımı olar. Təşəkkür edirəm.